onlar kimdir? Arkadaşgili deyirəm də. Zəng vurub dedilər ki, bizi gözləyir. Gəlib sizi məclisə aparacaq. Başa düşürəm, özünüz gələ bilmirik bəyəm. Yox, nə bilim, dedilər gözləyin, sizə sürprizimiz var. Nə bilim? Kişilərin də gözlətməyi olmuyor, ayıqlar. Demə, demə. Gözləməsin, gözləməsin, neyləsin? Gözləməyək, gözləməyək, neyləyək? Onsuz da kişilər hər gün bir sürprizlə gəlirlər. Yox, bu ayrı sürprizdir. Bu bayram sürprizidir, Novruz sürprizidir. Valla müşavir, mənə elə gəlir ki, biz bunları gözləsək geçəcəyik. O birilərini bilmirəm. Əgər mən məhbalı söz verirsə, 8-də deyirsə 11-də gələcək. Darıxıra, lalalalay, darıxıra. Dələyəyə, darıxıra. Sənsin gedən, darıxırım. Darıxırım, darıxırım. Sənsin gedən. Heç niyamətini demirsiniz. Onun hazırlaşmağı bizdən çox çəkəcək. O necə olur elə? Çağrı gəlsin, çağrı gəlsin. Bəh, bəh. O dünyamın çağrı gəlsin. Çağrı gəlsin, çağrı gəlsin. O dünyamın çağrı gəlsin. Amma insafən, ağzınış dəyə qədər. Söz verdiysə, vaxtında gəlib çatacaq. Nə, ağadadaş? Qiyamətdir, Allah Allah, gəlişi müsibətdir, Allah Allah. Qiyamətdir, Allah Allah, gəlişi müsibətdir, Allah Allah. Amma bunların içində Elxan müəllim ingilislər kimi dəqiqdir. Müəllim adam. Müəllimdir də. Zəh çalındı. Elxan müəllim jurnalı qoltuğunda qapıda hazır. Speak softly, love and call me home against your heart. Plov məsələsində mən çox narahatam. Plovdan arxayın olun. Arxayın olun. Plov, əgər o işə mən baxıramsa, o nə ötə bilməz, nə keçə bilməz. Bu plovun deyəsən, sorağı yayılacaq yer yerəcək. Qızların yaman xoşuna yayılacaq. Söhbətə başımız qarşıq, birdən plovun dəmi keçər, vaxtı keçər birdən. Qardaş, burada mən varam, mən. Söhbət burada məndən gedir. Plov, mənim məsuliyyət mənləndir. Plov dəmdədir, qardaşım. Onun dəmdə deyəndə ki, onun iyindən bilirəm ki, onun dəminin vaxtına vaxtı o mahnı var. Dəm dəmə, dəm dəmə. Plovu qoydum dəmə, dəm dəmə, dəmlən dəmə. Nə plov deyə bu? Plovu qoydum dəmə. Plovun anasıdır deyə bu. Yəni, iyindən bilirsən ki, dəmi alıb almayın. Ooo, kim gəlir? Düyüşünas. Düyüşünasın biri də gəlir. Əsli düyüşünas. Bayramın var. Bayramın var. Necəsən? Bayramın var. Necəsən? Bayramın var. Bayramın var. Bu nə düz da adamın var. Nə vaxtında gəldi bu? Bu laf çox bayram var, sağ ol. Bu düşünəs. Vətənindən gəlib. Bayaqdan sinəmə döşəyirəm, onlar bilməsinlər ha. Plovu belə dəmləyəcəm, belə eləyəcəm. Bizim zonaya məxsusda plov, ləvəngil plovdur. Mən də səhərdən sinəmə döşəyirəm ki, belə plov dəmləyirəm. Amma deyəsən, bu duz işini mən sənin kimi bilmirəm. Xahiş edirəm, o duz işini özün həll eləyəsən. Baş üstə, o mənlik işləmək. Rahat olma, sonra bir yapır olar o. Baş üstə, hər yaxşı olacaq. Oldu. Hər şey qaydasında, normal, gözəl. Deyirlər bayram gəlir, yaz gəlir, bahar gəlir. Deyirəm kaş desin. Nə oldu, balonun, necədir vəziyyət? Qardaş, sən bişirən plova birinci baxmaq lazım deyil. Heç baxmadım, düzün elə boşaltdım, gəldim yanıb. Arxayın ol, hər şey yerində. Narahat olma. Onsuz da, sən də maşallah, biz zonada böyümüşük. Bu işi bizdən başqa kim yoxdur? Mən sözümü demişəm, dostlar bilirlər, yoldaşlar bilirlər. Yaxşı, bu plov məsələsi düzəldi. Gül məsələsi necə, düzəlib düzəlməyib. Gül işindən arxayın ol. Necə ki, plov öz qaydasındadır, gül işindən də arxalıq, ax çiçəyim, indi oranı belə bəziyib cənnətə döndərib.
O zaten narahat olmuş. Çok güzel. Her şey öz kaydasında değilim. Vakt iyi. Yavaş yavaş belki terpene gidersin. Balaca hazırda şu anda. Görün orada vaziyeti ne yerde de. Aşağı çıkar kocaman. Allah Muhammed ya Allah. Bayramınız mübarek. Bayramınız mübarek. Bayramınız mübarek.